Əziz dəyərli izləyicilərimiz, salam aleyküm hər kəsə. Ekrana yaxın oturun. Bugün Şərif Sadə küçəsində İnşaatçılar metrosuna yaxın çox gözəl bir mənzili sizə təqdim edəcəm. Çox gözəl proyekti olan, ərazisində mükəmməl olan bir mənzilin təqdimatındayım. Mənzilimiz harada yerləşir? Göstərirəm mən sizə. Gördüyünüz kimi ana yolun düz qırağında Şərif Sadə küçəsində yerləşir. Centilmenin binası deyilən binalarda. Köhnə bir tikilidir, 9 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Tam təmirlidir, demək olar ki, heç bir təmir işinə ehtiyacı yoxdur. Bura zal hissəsidir, dəyərli izləyicilərimiz, giriş hissəsini təqdim edirəm. Bura giriş hissəsidir, girdik sağ tərəfdə bizi sanitar qovşaq qarşılayır, gördüyünüz kimi. Digər hissə bizim hamam hissəmizdir, sanuzelimizdir. Tam təmirlidir, gördüyünüz kimi, bütün təmir işləri görülüb mənzildə. Sol hissədə mənzilin mətbəxi bizi qarşılayır. Mətbəxi göstərirəm. Mətbəx bu hissələr gördüyünüz qranit olan hissələrin hamısı isti poldu, hal-hazırda da işləyir. Bura mətbəx hissəsidir. 9 mərtəbəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 100 kvadrat metr olan bir mənzili təqdim edirəm hal-hazırda sizə. Burada mənzilimizin birinci otağı, birinci yataq otağı qarşılayır. 9-un ikisi Yasamalda İnşaatçılar metrosunun yaxınlığında Centilmenin binasında 9-un ikisində 100 kvadrat metr köhnə tikilidə mənzil təqdim edirəm mən hal-hazırda sizə. Döşəmə parketdir, isti poldu. Bu hissələrdə isti poldu dəyərli izləyicilərimiz. Giriş hissəsini təqdim edirəm. Bu hissə zal hissəmizdir. Çox gözəl mənzildir, alan uduzmaz qətiyyən. Mənzilin qiymətinə bağlı şərh bölməsində qeyd eləyəcəm. Mənzil haqqında ciddi fikir olanlar qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərlər. Burada belə bir kamin də yığdırılıb gördüyünüz kimi. Keçək mənzilimizin sonuncu otağını sizə təqdim edeyim. Burada mənzilimizin sonuncu otağıdır, yataq otağıdır. Bir də ümumi məlumatlar verirəm. Yasamal rayonunda Abbas Mirzə Şərifzadə küçəsində 9-un ikisində bir mənzili, 3 otaqlı, qanuni 3 otaqlı mənzili isə təqdim elədim. Mənzilimizin ümumi sahəsi 100 kvadrat metrdir. İkinci mərtəbədə yerləşir. Sənəd kutsadır, sənədlər hamısı qaydasındadır. Alıq-satqıya tam hazırdır. Mətbəxi bir daha təqdim edirəm. Hal-hazırda isti polda işlək vəziyyətləri isti polda işləyir. Mənzil haqqında ciddi fikir olanlar qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərlər. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.